Salam uşaqlar, namazov səhifə 40-cu olan tapşırıqlara baxaq. Üçüncü tapşırıq. Bağda hər cərcədən 16 alma ağacı olmaqla 8 cərcə alma ağacı əkilmişdi. Bağda əkilmiş ağızların sayını 2 üsulla hesablayın. Toplama əməlinin köməkli, vurma əməlinin köməkli. Birincisi uşaqlar toplama əməlinin köməkli həll eləsək. Biz 16 alma ağacı var və 8 cərcə var. Deməli, 16-nı 8 dəfə toplamalı uşaqlar. Biz əcər toplama əməlinin köməyi ilə bizdən istəsə. 4, 5, 6, 7 və 8. İkinci üsul məndən vurma əməlinin köməyi ilə istəyirsə. 16 ağac var və bu 8 zərcədədirsə. Mən burada 16-nı 8-də vuraraq tapa bilərəm. Cavabımız eləyər hər ikisində də 128. Dördüncüyə baxaq. İfadələrin qiymətini tapın. Birinci misalımızda uşaqlar sadələşdirək. 808, 1, 2, 3, 4, 5 dənədir. 808-i vuraram 5-ə, üzərinə gələrəm 1811. 808-i 5-ə vursaq uşaqlar eləyər 4040. Üzərinə də 1811-i əlavə edəsək, cavabımız olar 5851. İkincisinə baxaq. İkincisində uşaqlar 3 dənə 95 var. Onun üçün 95-i vurarıq 3-ə. Üzərinə əlavə edərik. 4 dənə də 101 var. 4 vur, 101. 95-i 3-ə vursaq uşaqlar eləyər 285. Üzərinə əlavə elə 4-ü də 101-ə vursaq 404. Bunu da toplasaq 689 eləyər. Üçüncüyə baxaq. Deməli, burada da 1102-dən 1, 2, 3, 4, 5 dənədirsə, 1102-ni vuraram 5-ə. Üzərinə əlavə eləyərik 418 vur 2. 1102-ni 5-ə vursaq eləyər 5510. 418-i də 2-yə vursaq eləyər 836. Toplasaq bunu, cavabımız eləyər 6346. Dördüncüyə baxaq uşaqlar. Deməli 815 nəsdəndir? 4 dənə. 815-i vuraram 4-ə. Üzərinə gələrəm 45 vur 4. Hər ikisindən 4 dənədir. Onun üçün uşaqlar bunu belə də yaza bilərəm. 4-ü çıxararam mötərizə xaricinə. 815-in üzərinə 45 əlavə eləyərəm. Bu da eləyər 5, 6, 860. 860-ı vuraram 4-ə. Eləyər 3440. Buradan belə də həll eləmək olar. 815 vur 4. Bu eləyər 3260. 45-i də 4-ə vursaq 180, üzərinə gəlsək 3260, yenə cavabımız uşaqlar edəcək 3440. Yəni eyni cavab alınır. 2 üsulla da yaza bilərsiniz. 5-ci misala baxaq. Vurma əməllərini yerinə yetirin. Artıq bu asan uşaqlar sadəcə vurmadı, vurub yaza bilərsiniz. 6-cı. Deməli, ədədləri 2 bərabər vurğun hadisə şəklində göstərin. 25-i göstərə bilərik 5 vur 5. 64-ü göstərə bilərik 8 vur 8. 144-ü göstərə bilərik 12 vur 12. 225-i göstərə bilərik 15 vur 15. Sonra. Altı üst ədədini 2, 3, 4 vurğun hadisə şəklində göstərin. 2 vurğun hadisə şəklində göstərsəm uşaqlar 20-ni vuraram 30-a. Sonra məndən 3 vurğun şəklində istəyir. Yazaram 10 vur 6 vur 10. 3 vurğ oldum. 3-cü. 4 vurğun şəklində istəsə yazaram 5 vur 2 pil. Bir dəqiqə plus nə? 5 vur 2 vur 2 vur 15. Bu da olar 4 vurğun şəklində. Bunu istədiyiniz kimi də yaza bilərsiniz. Məsələn,
5 vur 2 yox, 5 vur 4 20-ni almalıyam. Sonra məsələn bunu belə də yaza bilərik uşaqlar. 10 vur 2 vur 3 vur 10. Yəni istədiyiniz üsullarla bunu yazmaq olar. 8-ə keçək. 717 ədədini 25-ə vurub. 717 vur 25. Alınan hasili 4-ə vursaq, vur 4. Həmin ədəd neçə dəfə artar? Mən bunu hesablasam uşaqlar, asan yolla 1025-i 4-ə vuraram 100. 714-ün dəyanına 2 0, 717-nin dəyanına 2 0 qoyuram. Alınar 71700. Hasilim də neçə dəfə artar? Hasilim 717 idi. Oldu 71700. Neçə dəfə artdı? 100 dəfə artdı. İkincisinə baxaq 8-in. 4100 4 ədədini 45-ə vurub alınan hasili 12-yə vursaq, həmin ədəd neçə dəfə artar? Burada da uşaqlar, ədədin neçə dəfə artdığını bilmək üçün mən 45-i vuraram 12-yə. Neçə eləyir? Deyək. Eləyir 540. Alınır uşaqlar 540. Deməli, heç cavabı vurub yazmağa ehtiyac da yoxdur. Mənim deməli hasilim neçə dəfə artır uşaqlar? 540 dəfə artır. 8-ci də, 1-ci də misalı izah elədim, cavabını da yazdım. Orada deyil, 25-i 4-ə vururam, deyirəm hasilim 100 dəfə artmalıdır. Sonra 9-a keçək. 1-ci, x vur x bərabərdir 81. Biz bilirik ki, 9-u 9-a vuranda 81 edir. 2-cisi, y vur y bərabərdir 169. Burada da olar uşaqlar 13 vur 13, 169. Sonra 3-cü maraqlıdır ona baxaq. 9-un 3-cüsü. Yazıb x çıx 3 vur x çıx 3 bərabərdir 25. Uşaqlar, mən bunu 2 belə topla hasil kimi, vuruq kimi baxsam, mən 5-i 5-ə vuranda 25 edir də düzdür. Deməli, mənim 1 mörtərzəm 5-ə bərabərdir. Onda 2-si yerinə neçə durar? 8. Baxın, 8-dən 3-ün çıxıram 5, 8-dən 3-ün çıxıram 5, 5-də 5-ə vururam, 25 alır. Gəlin ikincisinə baxaq. Y plus 2 vur, Y plus 2 bərabərdir 49. Yenə vuruq kimi baxsam, 7 vur, 7, 49 edir. Onda neçə üçün 2 gəlsəm, 7 edir, 5. Deməli, Y də burada 5-dir. 10-cu misala keçək. 5 vur x çıx 7 bərabərdir 0. Buradan uşaqlar tənih kimi də həll eləmək olar. Adi məntiqlə yürütmək olar ki, cavabım 0-dırsa, deməli mən x-in yerinə 7 qoyuram. 7-dən 7-sini çıxıram. 0, 0-ı da 5-ə vurum eləsin. 0. Tənih kimi həll eləsək. Yazaram. x çıx 7 bərabərdir 0-ı 5-ə bölsəm 0. X də bərabərdir 7. İkincisi, 9 çıx x vur 4 bərabərdir 0. Yenə uşaqlar, 9 çıx x bərabərdir 0. X də bərabər olar 9. Yəni birbaşa məntiqlə də x-in yerinə 9 yazmaq olar. Üçüncüsünə baxaq. 6 vur x çıx 16 plus 7 bərabərdir 7. Mörtəzəni vurma ilə bərabər yazaq aşağı. 6 vur x çıx 16 bərabərdir 7 etsin çıxsa 0. Buradan da x çıx 16 bərabər olar 0-a. X də bərabər olar 16-ya. 4-ə baxaq. 11 çıx x vur 3 bərabər plus 28 bərabərdir 28. Buradan da olduğu kimi yazsam aşağı. 11 çıx x vur 3 bərabərdir 28-dən 28-ni çıxsam 0. 11 çıx x bərabərdir 0 3-ə bölsəm 0. X də bərabərdir 11-ə.
10. misal, 11. misala keçək. Müşahidəçi köy gürültüsünü 14 saniyəyə sonra qeyd etdi. Səsin sürətinin 330 ms olduğunu bilərək ildırımı müşahidəsindən nə qədər məsafədə çıxdığını tapın. Məsafəni istəyirsə biz sürətini vurarıq zamanını. Yəni 330-u vurarıq 10 bir dəqiqə 14-ə cavab eləyər 4620 metr. Sonra 12-ci tapşırığa baxaq, sonuncu tapşırıq. Vurma əməlini yerinə yetirmədən hansı hasilin böyük olduğunu müəyyən edin. Uşaqlar, buna baxaq. İki tərəf var. Yazılmış 817 vur 43. Bir də 817 vur 47. Düzdür. Hər iki tərəfdə 817 var. Birində 43 vurub, birində 47. Hansı böyük olar? Əlbəttə ki, 47 olandır. İkincisi. 419 vur 55. Bir də 413 vur 55. Yəni uşaqlar 55-lər eynidir. Hansı vuruq böyüksə deməli, o hasilim böyük olacaq. Digərinə baxaq. Burada da 4195-125-ə vursan, 128-ə vursan böyük cavab alınar. 121-ə əlbəttə ki 128-ə. Burada da 196-nın 287-yə vurub bir də 269-a. Əlbəttə ki 287-yə vursa daha böyük nəticə əldə eləmiş olar. Sağ olun uşaqlar.